Piyad getmir ya bura. Ve bakın, bakın, elinde dubinkaya bak. Bak, bak. Çeymişem, ey kakas, çeymişem, narahat olma. Muradov Ruslan İkramoğlu 2016-cı ildə aprel döyüşlərində olmuşam, 2020-ci ildə. Qəbələ rayonunun Niç kəndinin sakini vətən müharibəsi qazisi Muradov Ruslan Samir adlı şəxs tərəfindən fiziki zorakılığa məruz qalıb. Qazi kənd sakinlərinə məxsus olduğu deyilən bağçada digər yoldaşları ilə futbol oynayarkən adı çəkilən Samir adlı şəxs tərəfindən döyüldüyünü bildirib. Ətraflı kənd sakininin özündən eşidək. Döyüşlərə də könüllü olaraq getdim. Suqovşan Ağdərə Kəlbəcər uğrunda döyüşmüşəm. Döyüşdən gəldim 3-4 ay. Olardı. Bura bağçaya futbol oynayan Qəbələnin Niç kəndi. Bəli, Qəbələ rayonunun Niç kəndindənəm. Bağçada bu uşaqlar çiçək oynayırdılar futbol. Gəldim, girdim içəri, bu bağçanı alan şəxs Samir adlı şəxsdir. Gəldi, mənə qayıtdı ki, çıx buradan. Qayıtdım, indi dedim niyə? Dedi, bu bağça bizimdir. Dedim, bu bağça sənin deyil. Bağça nədir? Kənd sakinləridir. Bura nədir? Körpələr bağçaya gəlir. Mən dedim ki, mən burada futbol oynayacağam. Getdi özünün maşınından dubinkanı çıxartdı, gəldi ki, mənim üstümə. Sənə burada döyüb, nə bilim, nəyin... Xəsarət getirdi sənə. Bəli, mənə dubinka ilə vurdu, saçımdan da tutdu. Sadəcə olaraq mənə pis o gəlir ki, mən özüm gedib o torpaqlar uğrunda. Can qoyub gəlmiş şəxs indi burada hansısa bir məcburi köskün mənim üstümə tubinka qaldırır. Döyüşdən də gələn 21 nəfər oğlan hamısı gəldi ki, bura bəs biz sizlərdən ötəri getdik, ora canla, qanla o torpaqları aldıq, bəs siz niyə indi burada bizə dərəcə eləyirsiniz? Onlar buradan bizim hamımızı döydülər, çıxartdılar. Başqa yəni müharibə iştirakçılarında eyni vəziyyət yarandı.